Salam değerli dostlar, her birinizi hoş gördük. Yine de ənənəmizə uygun olarak her üçüncü gün akustik söhbətlər verilişiyle sizin karşınızdayıq. Ayda Ramiz kızıyla. Salam bir daha. Mən səhər canlı yayımda olmuşam ve ikinci canlı yayımımızdır. Cəbə TV-nin efirində. Ama akustik TV-nin ilk canlı yayımıdır. Bəli. Ona göre bir başa sualları yazabilirsiniz. Bugün elə mövzu düşündük ki, en çok insanları düşündürən, en çok ümitlendiren, ümit yeri aktardığı astrologiyadır. Elə Ayda xanım irəli sürdü ki, bu barədə danışaq. Danışaq, nə danışaq bilmirəm amma. Nə üçün astrologiyadır insanların en çətinə düşdüyü vaxtda tutuna bildiği, yapışa bildiği? O da çok maraqlı. Demek olar ki, belə bir sualı veren olmuyor. Bu formada veren olmuyor. Astrologiya ona göre digərlərindən fərqlidir ki, ümumiyyətlə bir çox elmlər, dünyadaki elmlər insanın dünyanı dərk eləməsinə, özünü dərk eləməsinə, daha asan yaşamasına xidmət edir. Tarixdə, psixologiyada, nə bilim, ədəbiyyatda, musiqidə, texnoloji elmlərdə. Astrologiya da təbii ki onlardan biridir. Amma astrologiyanın digərlərinin fərqi odur ki, həm o vahid elmdir, çox elmləri özündə birləşdirir, həm də biraz okultik tərəfləri var. Hətta orta əsrlərin son çağlarında astrologiyaya dini bir don da geyindirdilər ki, bu ilahi bir xəttdir, din kimi. Sonuncu din astrologiya, belə başlıqlarda kitablar da olurdu hətta. Yəni bu bir ilahi bir şey. Çünki orada İnsan axı özü hər sadə insan hesablaya bilmir. İndi çox da deyirik Saturn nə bilim Qoç burcunun 7-ci evindədir. Deməli falan falan hadisələr olacaq. Onu hər adam anlaya bilmir. Və düşünür deyir yəqin ki bu ilahidən gələn bir nə bilim bir vergidir, elmdir, nədirsə. Hətta bu gündə 21-ci əsrdə Azərbaycanda texnologiyanın enerji, informasiya selinin axarında göstən astrologlar deyirlər bu Allah'ın vergisi var. Bunda bu yəqin seyit filandır, ya vergi verilib, ya görücüdür. Heç kim düşür, 99 var düşünmür ki, bu hesablayıb qoyub ortaya. Deyir, yox, yox, bu hesablanmayla belə şey mümkün deyil. Mütləq bunda nəsə fövqalada bir şey var. Yoxsa bu nə bilir tutaq ki, Makron seçkidə seçiləcək. Bu nə bilir ki? Peki astrologiyanı elm kimi qəbul etmirlər? Yox, indi axı onun elmliyini də kütləvi şəkildə demək olmaz. Ona görə akultik elm deyilir. Pseudo elm deyilir. Akultik yəni gizli demək istəyirəm. Bəlkə ola bilər ki, pseudo elm deyilir. Yalan elm deyilir. Nə bilim, hələ özün təsdiqlənməyən bir şey deyilir. Biz də rəsadxanadan alimlərimiz deyirdi ki, ona sual verirlər ki, bəs astrologa dedikler düz olur, deyir. Onların dediği təsadüfən düz çıxır da. Deyir, axı bu adam, məsələn, mənim nümunə gətirmişdir ki, hər il 25 ictimai siyasi proqnoz verir, deyir, maksimum 3-ü yanlış çıxır. Bəs qalan deyir, o da elə ağlına gələn deyir, bu alim bu cür yanaşmalı deyir. Yəni, insanların da ümit yeri ondan yaranır astrologiya, həm də ümumiyyətlə, bir insan, bir cəmiyyətdə sosial problemlər yaranırsa, kriziz yaranırsa, müharibə şəraiti olursa, onda bax, belə öncədən bilmək istəyir. Tutaq insan işsiz qalıb, görəcəm mən işinə vaxt olacaq, xəstəliyi var, nə vaxt sağalacaq, tutaq ki, müharibədir, filandıq, nə qədər övladları, əskərlikdə olan adamlar var. Hətta astrologiya bir tərəfə, həmən vaxtda falçılar, dırnaq arası ekstrasenslər də meydan suluyur. Görürsünüz nə qədər, belə bir məqamlarda nə qədər çıxırlar, efirə, mən belə eləyərəm, mən elə eləyərəm, mənim dediyim hamısı düz olub. Yəni, əsas odur, deyir, müştəri qəbul eləsin. Şükür ki, məndən uzaqdır o şeylər. Yəni, o... Astrologiya, yəni, ulduzlar haqqında elm. Ulduzlar bizə nə göstərir, nə verir ümumiyyətlə? Yox, ulduzlar haqqında elm, əvvəl astronomiya və astrologiya bir yerdə olub. Amma sonra bunlar ayrılıb. Niyə? Astronomiya sırf planetar quruluşu öyrənib, məsafəni, tutaq ki, günəş ətrafında fırlanma müddəti, ölçüsü, sürəti, tərkibi, mineralları, nə bilim, su var, yoxdur. Sırf bu işlə məşğuldur. Amma astrologiya, məsələn, astronomlar deyir ki, əgər planetdə bir sıraya düzülsə, nə var ki burada, nə bilim, ay bədirlənmişsə, sadəcə gözəl, baxmalı bir təbiət hadisəsidir. Bunun insana heç bir
dəxil yoxdur. Çünki materialist dünya görüşü. Astroloqlar deyir ki, əsas səma cismisi. Bəli, astroloqlar deyir ki, günəş əgər boğa bürcündədirsə, nə bilim, qoç bürcündədirsə, bunların günəş o bürcdə olmaqla, bu bürcdə olmaq mütləq insanların düşüncəsinə, fəaliyyətinə, siyasi, ictimai hadisələrə mütləq təsir var. Ay bədirlənirsə, niyə okean dəniz sularında qabarma, çəkilmələr olur? Və Saturnun, nə bilim, Yupiterin nəyə təsir eləməyini astroloqlar bilir. Onlar onu qəbul eləmir, qəbul eləməz. Çünki onun işi oldu. Həm də materialist dünya görüşünü də qınamıram. Çünki onlarda biraz o ateist baxışı olmalıdır bəlkə də, yoxsa elmlə məşğul ola bilməz. Onlar deyir, toxunmadığın, görmədiyin, qoxulamadığın bir şey yoxdur. O Allaha inamsızlıq da ondan gəlir. Onlar o mənəvi gözlə, bəsirət gözü ilə baxmırlar. Deyir, göstər ki, nə bilim, Allah var, belə deyirlər. Mən də deyim, onu göstər ki, vicdanım var, əxlaqım var, nə bilim, ədalət, o da görünmür də, o bir enerji kimidir, buna bənzər bir şeydir. İndi ona görə insanlar o ümitsizləşəndə, filan eləyəndə gəlib bu astrologiyadan yapışır. Dediyiniz kimi əgər yanaşsa, deyə bilərikmi ki, bürclər insanların xarakterini formalaşdırır? İnsan xarakterin formalaşmasında geri, onun doğulduğu bürcün rolu var mı? Geri gedək, formalaşdırmır. Sadəcə o bürcdə doğulduğu üçün doğum məqamında, biz doğum xəritəsi hazırlayanda görürük, doğum məqamında buna bu xarakter verilir. Amma o artıq yanında qorxaq adamlar varsa qorxaq olacaq. Məsələn, misal üçün götürək, pələngili şir bürcü də adından görünür ki, öküz il buğa bürcü, nəhəng, güclü bir insandır, xarakterdir. Amma bunun atası tutaq ki, evdə ona buna pul atır, aldadır, nə bilim, əyaşlıq eləyir, gəllə bunu artıq elə bir formada baxırlar, gəllə hər gün borç dalınca, artıq bu güclü xarakter tədricən cılızlaşır. Cılızlaşır. Biz əskərlikdə olanda, bir dəfə deyəsin, elə sizin efirdə demişdim, əskərlikdə olanda Leyrikdən bir oğlan biz nə idi? Mən uzaq Xabarovskidə əskərlikdə idim. Bu güclü idi, amma ürəksiz idi. Cəsarətsiz idi. Yox, cəsarət deyə də. Qolu ilə hamını yıxırdı, amma bu dalaşa bilmirdi. Mən bunun amma gücünü mən gördüm. Mən orada ruslara və digər millətlərə dedim ki, bilirsiniz bu kimdir? Bu Azərbaycanda karate üzrə birinci yerə çıxan adamdır. Bu dağdan yenməmişdi. Lvadırqa kəndi idi deyəsən, Leyrikdə oradan idi. Təsəvvür edin ki, dedim bu karate üzrə falan, amma and içib ki, mənə dəyən olmasa, mən dəyməyəcəm. O iki ildə həmən o söz, sehirli söz ona elə kömək elədi. Bir də görürük kimisə, bu cəsarətsiz siz demiş, uşaq kimsə geçə bir Rusun yaxasını tutub apar meşədə döyməyə. Sən falan şeyi səhv eləmirsən. Artıq bunda o xarakter yarandı, qaydanda zıt olur. Gizlənmiş, İçində gizlənmiş, cəsarət oyan. Hər bir şey var, hər birimiz maniak ola bilərik, qatil ola bilərik. Sadəcə o mühit də rol oynayır. Yəni, sırf bəzən adamlar olur da deyir ki, filan bürçdü, zəhləm gedir o bürçdən. Bu tamam absurd yanaşmadır. Mən bir dəfə bir pedagog xanım var idi, həmişə gəlirdi, deyir, siz söhbət eləyəndə belə maraqlı söhbətlər filan eləyirsiniz. Zaus işləyirdi deyəsən hansısa məktəbdə. Hər dəfə deyir, onlar gəlmirə söhbət edir. Deyirdim, nə var, boş olanda gəlin. Və bir gün hörmət belə, sizə simpatiya filan, nə bilim, siz tarixin getirməsi belə o qəşək sözlərdən deyir. Əsrdə bir dəfə gələn adamsınız və bir gün qayıtdı ki, heç mən sizdən bürcünüzü soruşmamışam. Hansı bürcdənsiniz? Dedim, valla bir qoç. Dərhal çantasını götürdü, çıxdı acıqla. Elə bil, bir adama qəfil acı söz deyərsən, xətrinə dəyər çıxarıb, elə, mən sadəcə qoç deyədim. Çıxdı qapıya, dedi, yoldaşım da qoçdur, direktorumuz da qoçdur, Allah sizi qırsın. Belə dedi, getdi. Təsəvvür edirsiniz ki, bir dənə qoç, deməli, bu bir çünən ölçü, bu xəstəlikdir, doğrudan xəstəlikdir. Nə bilim, nə bilim, filan bir çünən. Bu dərəcədə bir yoldaş, bir yoldaş var, deyir ki, ailəm, birinci ailəm dağıldı, deyir, 6 il gözlədim, deyir, nə gözlədim, deyir, 6 il, deyir, mən tərəzi bürcü gözlədim, qarşıma çıxmadı, məcbur oldum, deyir, mən əqrəb bürcü ilə kimdən, deyir, bürcü gözləmək üçün, deməli, 6 il gözləyib ki, qarşıma bir tərəzi bürcü çıxsın, deməli, ayrı adamlar çıxır, bu, deyir, yox, ancaq tərəzi. Çünki o bəzən olur elə kitaplarda, o da doğru deyil. Ulduz falı adında kitaplarda olur ki, hansı bürcün, hansı bürcün uğurlu izdivacı ola bilər və ya dostluğu ola bilər. Bu barədə də çox danışmır. Bir gün sırf nigaha
həsr eləyərik. Bu, ümumiyyətlə, insanların nigahı, astrologiyanın burada təsir. Ümumiyyətlə, doğrudurmu? Bircə görə izdivacını seçmək, dostu seçmək. Bax, mən ən primitiv misalımda bir deyir, mən öküzlük qız bürcü ilə necə tutar məndə? Mənim müraciət yeri də zəng gelir kimsə. Yəni, tamaşaçılar bilir ki, mən müştəri ilə işləmirəm. Sadəcə olur da, tutaq ki, siz ya sizin bir rəfiqənizdə bir problem olur, belə zəng gelib nəsə deyir. Deyir, öküzlü qız bürcü ilə mənimki necə tutar? Deyirəm, deməli, nə qədər öküzlü qız bürcü var, hamısına eyni baxacaqsan? Deyir, yox. Ah, bu tək onunla deyil. Bəli, bir-birini cəzb eləyən bürcülər var. Od və hava bir qrupdadır. Yəni, bilməyənlər üçün deyim ki, od ünsürlülər, qoç, şir, oxatan, hava ünsürlər, əkizlər, tərəzi, su tökən, yəni dolça. Onlar bir-birini qəbul eləyir, yəni bir-birini çəkir, belə deyirlər. Su və torpaq ünsürləri də bir-birini çəkir. Amma bu o demək deyil ki, elə mütləq hamısı bir yerdə yəni, uğursuz nikahdan uzaq düşəcəklər. Belə doğru deyil. 20% təşkil edir. Qalan şey insanın öz mühiti, ailədən gələn xüsusiyyətlər, mən canlı fikirlərə baxaraq. Bəli, canlı gedir, mən baxıram ki, suallar var mı? Tamaşaçılarımız qoşulur, sual var. İndi birazdan səsləndirəcəm. Nə sualınız olsa deyin, fürsət var ikən, canlı var ikən. Bəli, canlıdır. Səbuhu müəllimə aid olan, eşitmək istədiyiniz suallar da verə bilərsiniz. Bəzi bölgələr var, oranın xarakterindən. Məsələn, elə bölgə var, gəlin bilir ki, getməlidir. Qaynanan, qaynatan, ayağın görür, adi baxır buna. Qulluğunda durmalıdır, valideynlə bir yerdə yaşamalıdır. Elə yer var, tamam tərsinə. Mən niyə qaynanam, qaynatamdan qalmalıyam? Bu var. Tutaq ki, Kəlbəcərin Ucqar dağı ilə Xaçmazın şəhərində olan adamların da xarakterində fərqli var. Qazaqla, tutaq ki, Astaranın da o reliyev, mühit insanların bir-birinə davranışı. Bunu da nəzərə almaq lazımdır. Hətta birinci... Mentalitetlər rol oynayır. Hə, birinci mərtəbə ilə 100%. Hə, birinci mərtəbə ilə 9-cu mərtəbədə yaşayanın da xarakterində müəyyən fərqlilik olur. Elə sən bürç tut, bir dostumuz var. Cərullah Mustafa oğlu. O nikah astrologiyası ilə məşğuldur. Deyir, məhəbbət, sevgi, zat boş şeydir. Əsas bürcü uyğun gəlsin. Vəssalam. Ta ki, biri qostdur, biri şirdir, deyir, Hint məhəbbətidir, heç vaxt boşanması. Sabah da boşananda, deyir, axı qoçla? Ta ki, qoç, şir, oxatanda od ünsürüdür, deyir, ta ki, balıqla əqrəb, deyir, Hint məhəbbətidir. Amma sabah boşananda, deyir, yəqin tərbiyən zəif alıbdır. Amma bunu axı insanlar taleyin qurur buna görə. Necə tərbiyəni düz almayıb, zəifdir, axı evlənməmişdən qabaq sən onu deyə bilməzsən. Bir dəfə də bir verilişdə qız deyir, mən at ilə oxatan bürcüyəm yoldaşımdır, amma yola getmirikdir. Həmin o Cərullah müəllim deyir, mümkün deyil. Cərullah müəllim ona görə deyirəm ki, böyük əksəriyyət elə fikirləşir. Mümkün deyil, sizin aranızda ideal məhəbbət deyir, nə danışırsınız? Mənim gözümün altın partladır hər gün. Döyür məni, qulağımı dartır, çırğalarım qopur filan, belə mən işgəncə verinə, yox, yox, elə mümkün deyil. Deyir, necə mümkün deyil, mən 3 ildə ondan evliyəm, yaşayıram da, necə mümkün deyil, deyil, bunu əsaslandırmaq. Amma mən onun doğum gününü tutaq ki, saatını qarşı-qarşıya qoyuram, deyirəm, aa, səndən məsələn planetar quruluş tamam fərqli deyilsən, 12 yaş fərqiniz var, bu da rol oynayır əslində. Və səndə Jupiter filan yerdədir, onda başqa yerdə, burada sizdə ziddiyyət yaran filan filan. Elm əsasından göstərsən, artıq insan anlayır ki, məndə bax bu fikir, mən bunu düzəltməliyəm, yoxsa yox. Mən... O zaman dedinizdən yola çıxaraq deyə bilərikmi ki, haradasa müəyyən faiz... 20%-dən çox rol olur. İnsanın özünün də xarakteri var. Mən qoç bürcüyəm, bayaq deyim ki, amma mən qoç kimi davransam, İstər efirdə, istər başqa yerə, ya gərək məni vurub öldürələr, ya gərək mən kimisə vurub öldürəm. Bəs onda bürcünüzü xasiyyətini göstərəm. Mən sadəcə bilirəm ki, burada bu olmaz. Bəli, insan özü də formalaşdır. Mən ona görə siz deyəndə dedim ki, doğumda, bəli, bunda var. Görürsən ki, ta ki, buğa bürcü kimi kinlidir, buğa bürcü kimi zəhmətkeşdir, nə bilim, əkizlər bürcü kimi ikili düşüncə, paralel düşüncə səmiş olur. İnformasiya almaq qabiliyyəti yaxşıdır. Balıqları da elə deyirlər elə, cüt olduğu üçün. Ona görə deyirlər, əkizlər və balıqlar. Əkizlər, tərəzi, balıq. İki fikirlilik var və deyingənlik deyirlər var. Deyingən, yəni qeybət, ya kimsə daima aşağılamaq. Məsələn, qız bürcü deyir, qız bürcü də deyingən, amma deyir, qız bürcü deyinməklə özünün ideal olduğunu biruzə verir. Bax, mən bu qədər bir iş görmüşdüm, qoymadılar, mən bax, bunu eləmişdim. Amma balıq deyir ki,
mənə hücum eləyirlər. Yəni kimsə gözdən salmaq üçün bax o cür yalandan özünü belə təqdim eləyir. Amma əslində budur, budur. Yəni deyingənliyin də forması var. Yanaşmalar da fərqlidir, insanların alqalaması da fərqlidir. Qız bürcü dediniz, daha çox üstünlüyə baxanda qız bürcü deyəndə biraz çəkinir insanlar. Nə üçün çəkinir? Mən deməzdim. Qız deyəndə əslində ilahə bürcüdür. Daha çox tələbkar olduğu ilahə üçün. İlahə bürcüdür, bəli. Tələbkardır, özündən də tələb. Titiz, belə deyək, mükəmməlçi biraz olduğu üçün bəlkə yayınırlar. Yox, amma insanların onlarda xoşlanmadığı bir hal var. İndi mən bir video qoymuşdum ki, ən sevdiyim bürc özümün. Orada qız bürc haqqında demişdim ki, pislik görmədiyim yeganə bürcdür. Yəni, doğrudan da mən qabada davranmışam. Sadəcə qız bürçlülər də siz, tutaq ki, sizinlə mən danışım, arada zarafat eləyəndə deyib gülə bilər. Amma onlar özü istəməsə, bir də görsən, gözəl bir lətifə danışsan heç. Çünki gülmək istəmir, həmən məqamda deyil o. Adam belə qalır, yəni söhbətə uyğunlaşdırmağa çətin olur. Gərək gözləyəsən, onun söhbəti ilə o idarə eləyə. Bax, belə bir hallar var. Adi odun sürü deyir. Odun sürünün də bir-birinə fərqi var. Məsələn, qoç bürcü tonqaldır, alovdur. Şir bürcü günəşdir, batareya, günəş batareyası. Yəni, oda aiddir. Amma oxatan qığılcımdır. Ona görə qədimlərdə deyirlər ki, ilk işi, bax, bu gündə müşahidə eləsə, əziz tamaşaçılar, İstənilən işi başlayanda verin oxatanlara. O yaxşı başlayır. Qığılcımdaxı, oddandır, alovlandır. Sonlandırmada zəifdirlər. Yəni bir işi. Tikintini başlasınlar ən kulminasiya bir vaxtına qədər. Bitirməyi kimə verir? Balıqlar bitirə bilir, buğa bitirə bilir, müəyyən qədər əqrəbi demək olar, bitirə bilir. Əqrəb yox, oğlaq. Bitirə bilir, yəni tamamlaya bilir. Amma digər bürçlər yox. Bax, yəni, qığılcım, günəş batareyası tonqalı. Torpaq deyirlər. Buğa bürcü şumdu, xam torpaq. Şumdu, qız bürcü, o nə deyirlər, sıldırım qayadı, qaya torpaqdandı, o onlandı. Oğlaq bürcü də torpaq üzrüdü, amma lavadı, qaynayan torpaq. Yəni, bunun da hamısının bir-biri ilə fərqi var. Külək var, qasırğa var, adi bir meh var hava ünsürlərdə. Bunların hamısı rol var. Elə hava var, məsələn, tərəzi bürcü vakkum havadır, tərpənməyən havadır, bankada havadır. Bəzən elə deyəndə xətirlərinə deyir. Yəni, donmuş, dayanmış bir havadır. Bunları da çözürsən, sonra dekadalar var, 10 günlüklər bürçlərdə, onu da içinə varsan, görsən, bu tamam başqa-başqa bir aləmdir. Seçə bilirik mi, hansı bürc yaxşıdır, hansı bürc üstünlük baxımından deyirəm. Məsələn, bir tamaşaçımız yazıb, ən oliqarx bürc dolçadır, özümdən bilirəm deyə yazıb, Vilayət Muxtar yazıb, dolça bürc olduğu üçün salamlayır onu. Mən alqışlayıram Vilayət bəy və istəyərdim ki, elə hər kəs özünə oliqarx desin. Bir dəfə, iki dəfə, bax, o oğlan bir dəfə dedim, demişəm karateistdir, birinci yerə çıxıb, bayaq dediyim, Azərbaycanda birinci yerə, get vur, haqsızcasın, mən haqsızlıq eləmirəm. Get vur. O da gedib ələ əsəsə yaxasından tuturdu, mən də izah verdim, bizi niyə ələsir? Mən karateistəm, vuraram birdən ölər əlimdə qalar, onun əsəbi də ələsir, amma bu qorxur. Bir dəfə vurdu, iki dəfə vurdu, nə bilim, ona bir söz, buna bir söz, axırda doğrudan da bu işləyib eləmirdi, şərait yaratmışdı, idman eləyirdi, ancaq bədən zası şişmişdi, doğrudan da ürəklənmişdi. Yəni, burada mən bəli, mən oliqarxam, mən güclüyəm, mən pulum olacaq, mənim nəyim olacaq. Bunu hər kəs bunu. Yaponiyada, Çinin bəzi vilayətlərində ələ-ələ tuturlar, sər-sər işə başlayanda hamı. 10 nəfər isə, 15 nəfər deyir ki, bəli, biz güclüyük, biz bacaracaq, biz nəzərdə tutduğumuz hədəfə yetişəcək. Amma bizdə insanlar, bəzilərin səviyyəsi o qədər aşağıdır, çox özür istəyəndir. Bunlar niyə ələlətdir, bambılı-bambılı hərəkət edirlər? Bu nə deməkdir? Amma o doğrudan da bu vəhdət, bu yallı oynayan fikir versiniz, bax... Enerjinin bütövləşməsi ilə bütövləşməsi. Yallı olan bölgələr var. Gürcüstandır, Qərb Azərbaycanlılardır, Naxçıvanlardır, bir qədər də o cənub bölgəsi. Qalan yerdə yalandan ələ-ələ tutub deyirlər kimsədir. Doğrudan da sinxron yallı oynayırlar. O bölgələrdə birlik qalır, bir-birini tutan adamlardır. Naxçıvanda da, Qərb Azərbaycanlarda da, cənub bölgəsində də. Belə, Güney Azərbaycan bəzi bölgələrində, ona görə, məsələn, Təbrizdə yaxşı yallılar var, 1000 adam da ələ-ələ tutanda eyni hərəkət edib, sinxron oynayırlar. Ona görə bir şey olan kimi hamısı çıxır meydana, bir olurlar, sözü bir olurlar. Bu elə-belə deyil. Demək ki, Yapon
yaxud da Vietnamlılar, Çinlilər bunu bilir. Bilir ki, bu belədir. O vilayət bəyin danışığından çıxaraq yola. Yəni, hər kəs özünə bunu etməyə. Yəni, içində onu eləyirsən, bəli. Psikologlar da deyir də, özünüzə güvənin, özünüzü sevin, hər gün günə güdüz günün qarşısında qalın və özünüzə gözəl sözlər deyin, elə gününüzə başlayın. Bəli, Ali Qarlığa gəlincə biz bəzi şeylər var. Astrologiya deyildi o, astrologiya şovsu. Nə bilim, filan bürçdən olanlar göy rəngdə paltar xoşlayırlar, nə bilim, filan bürçdən olanlar alma yeməyi xoşlayırlar. Bunlar astrologiyada yoxdur. Bu, sonra dəyərli daşlar var orada, hansı daş uğur gətirir, hansı bürçdən. Xeyr, o da... Hətta görmüşəm, elə bürçlər var, həmin daşları tapırlar, mən həmin daşlardan bijuteriya, daşqaşlar görürlər. Məndə də daş var da, amma... Məsələn, qoç bürcünə deyir ametisti filan, xeyr, orada daş mineraldır, yəni mineralların, hansı mineralın hansı xəstəliyə xeyri var, insanı gümrahlaşdıran halları var və bu gümrahlaşma bürcünə deyil, özünlə bağlıdır. Həzrət Peyğəmbərimizin də tövsiyələri var, deyil, məsələn, kəhraba bağlayın, kəhraba qoyurlar, zobu əridən daş da var, eləsi var, doğrudan da adamın əsəblərini sakitləşir, eləsi var, 3 gündən artıq taxsan əsəblərin pozu. Rəng də var, yaşlı rəng əsəblərin sakitləşdirən, qırmızı daha çox belə. O astrologiyada deyil. Azadlığa sövq eləyən. Astrologiyada. Mən məsələn, mən həmişə deyirdim o vaxtı, indi həm də bu siyasi kanal olduğuna görə deyim. Deyirdim ki, bax, mən qoz bürcüyəm, kirayə axtarıram yaxşın altında. İskəndər Həmidov rəhmətlik deyirdim ki, qoz bürcüdür, türmədədir. Ramil Üsubovla Ramiz Mehdiyev dedi, qoç bürcüdür. Biri nazirdir, biri prezident aparatının rəhbəri. İndi o bayaq dedim, Cəlula müəllim baxışından hamısı eynidir. Ah, düzgün deyil, mən günləri yazdığımız proqnozlar belə Ramiz Mehdiyev hara, Səbur Əmli hara. Ramiz Mehdiyev hara da odur. Eyni, yəni deyirəm, o məqam var da, hamısına eyni baxmaq olmur axı. O cür deyil. Amma ümumi deyilənlər var. Məsələn, orta əsrdə yığışırdı bir 10-15 astroloq. Deyirdi, mən bax, düşünürəm ki, qız bürcü, bax, belə görmüşəm, belə görmüşəm. Tanıdığı adamlardan. O birisi də deyir, hə, eyni ilə belədir. Yaxda yox, mən gördüyümdə belədir. Ortaya bir xarakter çıxarırdılar. Və o pullu məsələsində də 3 bürc ən varlı bürcdür. İndi başqa kanal olsa, bir musiqi gedib, anons belə yazılardı həsin. Birinci yazılar, yəni ən varlı üç bürcdən birincisi buğa bürcüdür. İkincisi şir, üçüncü oxatan. Bu üçünü yazırlar. Və deyir, necə varlanırlar? Deyir, buğa bürcü uzaq görənliyi, təmkini, oyun qurması, yəni hiləgərliyi, yeri gələndə öz yoluna çıxan adamları o deyir, bagaja qoymaqla, torbasını tikməklə, demirəm hamısında. Ümumiyyətlə, belə yazırlardı, mən sadəcə sizə çatdırıram. Yəni, nəyin vasını olursa olsun öz hədəfinə çatmaq, öz hədəfinə çatmaqda təmkin, hilə, yoluna çıxanı, yolundan nəyin vasını... Strategiya qurur, orada bir sözlə. Strategiya qurur, gedir, çatır, var olur. Var olur. Və ən çox... Nağılı taktikadır. Hə, ən çox sirrini, bəlkə də başqalarının sirrini açar. Deyir, buğa bürcünü heç kim heç vaxt öyrənə bilməz. Çünki o özü deməz, onun sirrini heç kim bilə bilməz. O dərəcədə kinli də, o kin saxladığı qisası da elə alır ki, səndən xəbərin olmur. Mən həmişə deyirəm də, tutaq ki, bir qadın buğadır, buğa bürcündən qadındır. Sər-sər acıqlanmışam, xətrinə deyib getmişəm işə. Hamı pulu gözləyir, indi danışacaq. Bəli, gözləyirlər. Gedir, işdən gələndə oturur evdə, deyir, bir çay dəmlə içək. Çay dəmliyib az çoxdan, deyir, hələ dəmlənməmişəm, qoy görək də, əlimdə işim var. Amma nə oldu çay, deyir, az qalıb da gözdə. Öz aləmində, deyir, bax, vaxtında vermədim. Yəni, o ki, nə bilsin ki, sərsər biraz buna acı bir söz deyib, bu ləngidir o çayı. Yəni, bax, belə qisasal etsin, ruhun dincimini bilmirsən ki, bu niyə görə oldu? Kompüter gəl, tez bir iş görək, deyir, kompüterin bəs xarab oldu, ustada. Bir o başa düşmürsən, onda qisas adlanmaq olar mı? Bu, iki rahat olardır, bu, iki rahat darır. İkinci şirdir. Şir deyir ki, adətən atadan, anadan ona elə varidat qalmır. İstisna həmişə var da, 12%. Kimsə varlıdır, övladına təbii ki, verir. Deyir, 78%, 88% deyir, bu, dostlarından qazanır. Ona görə ən yaxşı, mən müşahidə edəmişəm, ən yaxşı dostlar şirdədir. Hətta evdə vacib bir hadisə olur da, ad günü ya bayram,
pul nə qədər lazımdır qoyur evə, deyir, arvadağa bunlara bax, gedin, əyin başalım, mənim tutaq ki, Londondan qonaqlarım gəlib, mən yoldaşlarla görüşməliyim. Bu həm də o təməli qoyur deyə, vəssalam, yoldaşları zəng eləyirsə, bu artıq getməlidir, nə olur olsun. Hə, ad gündə bir saat oturur, uşağı öpür, gedir ki, dost, yoldaşlarımdan iş görüşməsin. İndi onun da qəlbini qırmır. Hə, yox, indi qadın var deyir, pulu neyin eləyirəm, gəl, bir simit də olsa, pulumuz olmuş, simit də olsa, al adama bir dənə bayram günü bulvarda gəzək. Adam da deyir, hara gedirsən, get başına dön, bax, mənim 1000 manatlıq bir şuba var, uşaq velosiped istəyir, 400 manatlıq. Suayr qoyulur, Allah canını sağ eləsin. Belə daha yaxşıdır. Amma adam qadın da var deyir, xeyir olan, mən bayram gündə bu uşaq bəs atası, yəni qayğı görməli deyilmi? İkisi də doğrudur. Çünki o dualistik yanaşma var hər bir işə. Və üçüncü də, yəni o dostları heç vaxt qoymur ki, şir düşsün həyatın dibinə, kömək eləyirlər. Üçüncü oxatandır, oxatan bayaq dediyim kimi qığılcımdır, deyir, oxatanı at səhraya, Fransız astroloqlar deyirdi, oxatanı at səhraya, deyir, orada imarət ucalsın. Amma ibtidaidən aliyə. Məsələn, bir dənə balaca stul qoyur, qabağın iki-üç dənə siqaret, öz də şutusun deyir, dənə-dənə siqaret. Biraz imkanı olur, bir böyük stol qoyur, sonra balaca bir butqa. Bax, belə-belə inkişaf edir. Mən, məsələn, onu daha yaxşı götürürəm. Çünki o ibtidaidən aliyə getirir ki, adam da təcrübəsi olur. Və oxatan kazıblanmır. Öz əməyi ilə baxdığı üçün məsələn, hiləsi açılar, buğa bərbad ola bilər, işdən çıxa bilər. Şirin dostları nəsə buna bir yaxşı dost seçə bilməz. Amma oxatan elə bil ki, zirvəyə qalxdıqca altını betonlayıb qalxır. Yəni, ən pis halda öz yerində qalxır. Amma özünə etibar edir. Özünə etibar edib gedir. Və zaman zaman oxatanlarda görürsən ki, ətrafı dəyişir. Məsələn, 3 il əvvəlki əhatəsindən bir də görürsən, 3 il keçir, tamam yeni bir əhatədir. İş yoldaşlarını demirəm. Yəni, oturub durdu. Çünki onu anlamırlar, o özü qəbul edə bilmir. Doymuş məhlul prinsipi oxatanlarda daha çoxdur. Hansı mücrülər kasıbdır? Bax, məsələn, qoç bürcü, əqrəb bürcü, yəni Marsın təsiri, sonra xərçəng bürcü, su tökən dolça bürcü. Bu dörd bürc pul qazanmağın yolunu yaxşı bilirlər, amma xərclənmə təyinatında uduzurlar. Yəni, su tökən dediniz? Dolça. Məsələn, amma pulu qazan... tökən nə qədər ki mən tanımışam, yəni bəzən də deyirlər ki, dolça bürcü ən pullu bürcü, nə mənada, əli həmişə pul görən bəs bürcdür. Gələr, xərclənmə təyinatını da səhv edirlər. Yəni, pul qazanmağı yolu yaxşı bilər, yaxşı gəlir. Amma məsələn, gedir, adam var, gedir bazardan 100 manata aldığını, bu gedir, daha çox əziyyət çəkir, 300 manata alır onu. Nəyi, necə xərcləmək olur? Məsələn, bu dəqiqə mənim əlimə tutaq 100 manat düşsə, biləm ki, axşam iftara nə salmalıyım, vacib olan budur. Ailəvi iftar eləməliyik, filan şey eləməliyik, hə, nə bilim, yol pulu ayırmalıyam, telefon kontur yoxsa onu vurma, hə, konturu vurmalıyam, filan eləməliyim, bunu düşünməliyim. Min gələndə artıq bir əyinə başa da fikir versən. Amma adam var, o 100 gələn kim gedir, nə bilim, kaburi aldırır telefonuna, bahasından alır, deyir, bunu gözləyirəm. Amma axşam iftara bir şey yox. Belə, amma mən o dediyim bu dörd bürcdə o nəyi, necə xərcləməyi bilmir. Əlinə qəfildən gələndə elə əvvəlcədən planlaşdırılmış və cari tələbata uyğun xərcləmirlər. Ona görə də kənardan... Demək oldu xərcəng, su tökən, digər kibir çəkdir. Qoç əqrəb. Qoç əqrəb. Biraz daha diqqətli olun. Hə, yəni ki, mən bunu, heç olmasa, mən elə proqnozlarda da, bax, sizdə həftəlik də verəndə deyirəm ki, çalışın ki, məsləhətsiz addım atmayasınız. Elə dövr var, insan özü bilir, içinə doğru gəlir o xət, özü eləməlidir. Kənar məsləhətlər onu yanılda bilər. Amma elə gün var ki, sən ancaq məsləhət, kənardan sən deməli, sən çünki reallığı görən vəziyyətdə deyilsən. Bu pul məsələsində də etibar elədiyiniz təbii ki, etibar elədiyiniz adamlara deməsiniz, bax, bu qədər pul var, mən bunu neyiniyim. Adam var 50 minlə ev ala bilmədi. Adam var 10 minlə xırda-xırda kredit tapdı, 50 min əlində dağıldı, getdi. Bax, bu şeylərdə, o demək deyilək, digər bürcləri də hamısında fərqlidir. Ən təhlükəli bürc var mı? Valla, daha çox əqrəbi deyirlər.
əqrəb bürcü haqqında. Amma bilirsiniz, Ayda xanım, sizin öz bürç pəncərəniz var. Mənim öz bürç pəncərəm. Həmişə o sevgi nigah astroloquna deyirəm, Cərula müəllimə ki, sən itili qoş bürcünün pəncərəsinə baxsan. Təbii ki, ona xoş gələcək qoşdursa şiir, oxatan, od ünsürüdür, hava ünsürlər sənə xoş gələcək, balıqlara çəpəki baxacaqsan, nə bilim, su ünsürüdür axı, sənə əksdir, torpaq ünsürləri ümumiyyətlə uzaqdan baxacaqsan. Yəni, elə bir pəncərə yoxdur, Allahın pəncərəsi var, orada da bütün müştər bərabərdir. Bax, qoç başı idarə eləyir. Tibb astrologiyada var, bu elmidir ha. Yəni, bu birisilər hələ elmi müstəvidə mübahisə edir. Amma tibb astrologiyadan çox inkişaf eləmiş Avropanın, Amerikanın tibb müəssisələrində dərs keçilir. Planetar quruluşa filanına görə. İndi bunu da deyim, suallara keçərik. Qoç başı idarə eləyir, boynu buğadı, çiyinləri və qolları əkizlərdir, nə bilim, ürək şirdir, bronxlar xərçəkdir və gedir aşağı, lap ayaq, balıqlar bürcüdür. İndi mən həmişə deyirəm, bu 12 bürc bütün bir orqanizmi təşkil eləyir. Mən necə deyim, tutaq ki, qoç yoxsa bu adam başsızdır. Nə bilim, ürək yoxdursa filan, hamısı deyir, yox, əsas başdır, əsas nə bilim, ürəkdir. Xeyr, öd olmasa da insan yaşaya bilməz. Məsələn, damarlar vegetativ sinir sistemi dolçuya aiddir. Sinir sistemi yoxdursa və baldırlar. Diz məsələn oğlaqdır, budlar oxatandır. Məsələn, bunların hamısını bütün bir yerdə təşkil edir. İndi hər yer öz vəzifəsini tapşırmaq lazımdır. Sən suvaqçıya necə deyərsən, gəl qaynağı elə, yaxud da nə bilim, jurnalistlərini... Mədə hansı bürcü olur, ən çox yeməkçilər? Mədə qız ya tərəzidir. Ən çox yeyirlər onlar yemək. Ya, yemək mənasında yox. Hə, yemək deyirsə, işta. İşta elə adlarına görünür də, şir bürcü. İştahlıdırlar. Ət yeyən bürcdür. Qoç bürcü də, indi öz düzdür, qoyun, qoç, ot yer, amma bax, od ünsürlər yaxşı iştahlı olurlar, deyirlər. Artıq çəkdən yəqin əziyyət çəkəndən. Və buğa bürcü də gəlin, oruçduqdur, şeydən, yeməkdən danışmayan. Oruçduqdun, artıq çəkdən azad olunuz ama. Hə. Yo, bir nəvə... Bu arada bütün tutulan oruclarınızı, evlərin ibadətlərinizi Allah qəbul etsin deyirəm. Canlı yayımda suallarınızı anlaya bilərsiniz. Gördüyünüz kimi Səbuhu bəy bayaqdan da izah eləyir, çox gözəl də izah eləyir. Düşünürəm ki, sizi maraqlandıran sualları izah eləyir. Firəngül xanım bir sual yazıb, icazə verin onu. Deyir, Firəngül Osmanova, Zərdüş təqvimdəki 30 il haqqında danışsanız maraqlı olar. Ümumiyyətlə, dünyada astrologiyanı qıraya qoyaq. Təqvimlər onsuz da astroloji təqvimdir, heç kim dana bilməz. Sonradan gizlər, Qriqoriyan təqvimi, nə bilim, miladi təqvimi deyirlər. Sözüm onda yox. Yəni, dünyada çox təqvimlər var. İslami təqvim görürsünüz, ayın doğması ilə ölçülür. 28,7 gün eləyir bir ay ərzində. Ona görə hər il görürsünüz, Ramazan, digər Rəcəb, Şaban ayları 11 gün qabağa atır. 11 gün, bəzən 12 gün olur, bəzən 10 gün olur. 32 ildə 1 il itir. Yəni 33 il keçəndə artıq 1 il orada 32 miladi təqvimdən 32 olur. Və bu populyar olan Çin təqvimi Yupiterin günəş ətrafında dövr eləməsi ilə ölçülüb. Deməli bu 12 ildə dövr elədiyinə görə 12 illik zodiak ili təşkil olunur və başlayır yanvarın 20-si fevralın 18-i aralığında, yəni Dolça Bürcü ərəfəsində dəqiq olmur, heç də həmişə eyni günə düşmür. Məsələn, bu il başladı, ilimiz Pişik Dovşan ili başladı, yanvarın 22-si gələn il fevralın 1-i bitəcək. Yəni bu dövrə düşür. Bir də var, elə təqvimlər var ki, bəlkə də siz eşitmişsiniz, mayalıların təqvimi oktyabrda başlayır. Oralarda yeni il oktyabrda başlayır. Eləsi var iyunda. Məsələn, qədim türklərdə Qasım günləri Xızır günləridir. May ayının 6-sında, Xızır Peyğəmbərin doğum günündə, may ayının 6-sında Xızır günlərindən yaz başlayırdı. Amma mayın 6-sı bugün çox isti olur. Bugün elə bu təqvimdə, bugünün özündə də, bugün ayın 29-udur. Kifayət qədər bugün çox istidir. Düzdür, arada soyuq düşəcək. Yəni təqvim, amma Zərdüştülükdə Saturnun hərəkət trayektoriyasına görə bu təqvimlər tətbiq olundu, təşkil olundu. Bu da
32 ile Satürn Güneş etrafında fırlanır. Ona göre Zerdüştülük de 32 ildi. Mart'ın 21'ine kadar biz Bəbir ilini yaşamıştık. Bəbir ili bitti. Yeni üzümüze geleni Tovuz ilidir. Tovuz quşu yani. Ve Zerdüştülük təqviminde, Avesta təqviminde müsbət tərəfi var ilin, totem ve antitotem deyirlər. Mütləq antitotem de var. Məsələn, Bəbir ilinin yola saldığımız Bəbir ilinin antitotemi səhv eləmirəmsə Gürcəydi. Yəni Bəbirin müsbət tərəfləri idi, Gürcənin də mənfi tərəfləri. Amma Tovuz quşunun, Tovuzun da belə deyim, antitotemi bu il Buqəlamundur. Yəni o mənfi xarakterli insanlar cilddən cildə girəcəklər, özlərini gizlətməyi bacaracaqlar. Təbii ki, Tovuz quşu da rəngarəngdir. Gərək. Bu ilin xüsusiyyətlərindəndir onlar? İlin, Zərdüşt təqviminə görə bu il Tovuz ilidir əslində. Antitotem heç çox vaxt girişmirlər. Yəni antitotem nə deyir ki, yəni mənfi tərəfləri də var. Məsələn, o deyirlər birdən yüksələn, alçalan, enən. Əslində o insanları daha çox çaşdırmağa xidmət edir. Cəmat nə bilsin onun yüksələn nədir? Astrologiyada bir insanın xəritəsini hazırlayanda bəli, yüksələn bürc elmi dildə asendent deyirlər. Asendenti nəzərə alsın. Yüksələn bürc, enən bürc, ay bürcü, hansı planet hardadır? Orada o boyda bir 20-30, 30-dan çox hətta. Orada detal var. Bunlar ancaq birini götürürlər. Onda mən gərək yeni termində mən ortaya atım ki, əyri, məsələn də, əyri Merkuri hansı bürcdədir sizdə? Əsas ondan götürün. Əyri hara, Merkuri hara, bu nə deməkdir? Belə bir termin atılar ortalığa, insanların başı xarab olur. Məndə cədvəl var, elmi göstəricilər var. Yüksələn bürcü dərhal göstərir digərlər kimi. Amma türkcə yazılıb, Türkiyənin bütün saytlarına yazılıb, yüksələn bürcü necə tapmaq olar? Tapa bilmir insan, əziyyət çəkir. Və nəzərə alaq ki, 2 saatdan bir həmən o yüksələn bürc dəyişir. Deməli, bir sutqa dəyişir də sürüşmə olur da. Yəni, normal həyatın yaşayarkən sürüşmə olur, yoxsa doğum tarixinə görə təyin olur? Yox, doğum tarixinə görə təyin olur, yox. Yəni, sürüşmə olarkən deyirsiniz? Sürüşmə yox, 2 saat, 2 saat doğum tarixi dəqiq biləndə. Yəni, doğum tarixinə görə deyir ki, mən 11 sentyabr 2011-ci ildə anada olmuşam, yüksələnim nədir? Orada 12 dənə yüksələn var, mən nə bilim hansıdır. Amma deyir, məsələn, gün orta saat 1-in yarısı anadan olmuşam, hə, onda onu hesablayıb mən. Hesablayıb deyə bilərəm, amma bir sutqada bunlar elə bilir ki, bir 10 gün, 15 gün yüksələn bürcü qalır, gedir. Bax, bunların hamısını və proqnoza verəndə deyir, əsas yüksələn bürcü, tutaq ki, oxatan olanlar qulağı alsın. Bütün hamısı absurd bir şeydir. Mən yenə deyirəm, sizdə 2 dəfə demişəm, bir də deyirəm ki, Türkiyədə 28 astroloq, onun çoxsu da populyardır. Demişəm, gəlin debata, bax, deyirsən, oxatan bürcünün başı ağrıyacaq bu həftə. İzah elə mənə nəyini. Amma mən izah eləyirəm. Burada da izah eləyirəm. Burada da faciə ondadır ki, Ayda xanım, məni 4 dəfə televiziyaya gəlib çəkib, 2 dəfə də müxtəlif saytlar. Bu proqnozun hazırlanma prosesini çəkiblər, amma heç bir efirə verməyib. İzah eləyirəm. Bax, burada görürsünüz, Yupiter buradan belə. Bax, bu adətən belə olur. Falan olanda belə olur. Bax, bu. Amma qorunmaq üçün də bu koordinasiyaları nəzərə almaq. Bax, belə yazırıq. Siyasi proqnoz, mən Putin haqqında filan şey deyirəm, nəyə görə deyirəm? Çünki o xəritəsi var, bu xəritədə burada eniş, burada problemlər var, burada müharibə var. Bunu gözəl, əla, amma vermirlər. Niyə? Çünki insanların mariflənməsini, həqiqəti bilməsi istəmirlər. Deyirlər ki, hətta yazanda deyirlər, səbu mənim deyir ki, mən belə görürəm ki, mən belə görücüyəm. Mən belə baxıram, görürəm, ya da deyir səbu müəllim, heç məni görməyən adamlar, mən efirdə deyim proqnoz verdi, Səbu müəllim deyir, Səbu rəhmli kartları qarışdırdı və belə nəticəyə gəldi ki, Qarabağda filan. Nə ilə baxırsınız siz? Mən baxa bilmirəm. Siz ulduz falına baxırsınız ümumiyyətlə, yoxsa? Fal deyil axı bu. Ulduz falı bilirsiniz necədir? Qədimdə bir depo düzəltmişdirlər, mənəvi depo. Ulduz ekstra ses, münəccim, yəni görücü, xalq təbabəti ilə məşğul olan, onun hamısına münəccim deyirlər və bütün bu sahələri o adamlar bilməliydi. Münəccim gəlirsə bu adamı həm də sağaltmalıdır. Münəccim gəlirsə buna bir dua oxuyub bədənindən nəyisə çıxartmalıdır. Münəccim deməlidir. Seni göstərməlidir. Hə, münəccimdirsə ayın, günəşin tutulmasını bilməlidir. Əslində astroloqların işi deyil o.
O astronomların işidir. Biz onun təsirini deyə bilərik. Münəccimdirsə, hansı mərriq ulduzundan məşribə nə bilir, nədir, ütarı ütara getdi, falan oldu, bunu deməlidir. Hamısını deməlidir də, yuxu yozmalıdır. Bunu doldurlar, indi münəccim deyəndə biraz o gedir. Amma ulduz falı da necədir? O falçılar ola bir kofeyə baxır, bir karta baxır, bir nə bilim əlin içinə baxır, bir saça baxır. Kimlər sonra belə göyə, olur, göyə ulduzlara baxır, deyir qonşunuzda kök bir arvat var, belə də göyə baxır. Amma bu heç bir planetlər quruluşun hesablanması deyil. Və ən çox da bu fal sözü nə vaxt çöktü bu dilimizə? 90-cı ildə ilk dəfə, 89-90-cı ildə ilk dəfə Rusça kitablar, astroloji kitablar çıxmaqla gəldi Azərbaycana. Mən də Rusçasını almışdım. Çünki 90-cı ildə əsgərlikdən də təzə gəlmişdim, Rusçada sərbəst oxuya bilirdim. Ktovu pa qaraskopu. Qaraskopa görə siz kimsiniz? Bunlar götürdü, bizim gözəl tərcümançılarımız götürüb yazdılar ki, sizin ulduz falınız. Orada yazılır Kitayski qaraskop, yazılır ki, Çin falı, Druidiski deyir qaraskop, yazılır Druid falı, Çin falı, fal kimi Japon falı və s. Bunu da jurnalistlər götürdü, dilimizə çöydü. Götürdülər, yazdılar günün ulduz falı, həftənin ulduz falı. 21-ci əsrdə 23-cü ilidir artıq. Yenə də bax bəzi YouTube kanalları var ulduz falı. 25 mart ulduz falı yazırlar. Çünki deyirlər düşüncə elə insanlar ona o faldır. Və dini kəsim də təzə dinə gələndə deyir, "Ha bu faldır, yenə danışırsınız." Ulduz falı mən çox o barədə danışmıram. Ulduz falı nədir? Nə ilə baxırsınız deyəndə istəyirsiniz bir əhvalat var, siz bilirsiniz. İcazə versəniz danışaq. Deməli, mən daima bizim o vaxt qəzetimiz vardı, Qaraskop. 18 il ancaq bu falçıların, görücülərin o yalandan və doğrudan da kəskin travma, kəlləbeyin travması alan, mənəvi travma alan ekstrasensləri tənqid eləməklə məşğul oldum. Və başlayırdılar mənim əleyhimə yazmağa. Səbur Rəhimli kartla baxır, Səbur Rəhimli deyir, baxır, ümumiyyətlə müştəri qəbul edir. Mən ümumiyyətlə onu heç kim Azərbaycanda deyə bilməz ki, mən o qəbulunda olmuşam. Pul keçirmişəm, mənim gələcəyim deyib, heç kim onu deyə bilməz. Hətta çayxanada da 1000 adamla oturmuşam, heç kim deyə bilməz ki, Səbuhi astrologiyadan, müştən danışıb. Heç vaxt danışmam, o qədər mövzu var ki. Hə, deməli, bir qadın da zəng edib, hamı deyir, hamıya təmkinə cavab verir, ay xanım, məndə qeyri-adi heç bir qabiliyyət yoxdur. Bəlkə arada şeircad yazıram, o ola bilər, bəlkə qeyri-adi qabiliyyət, başqa heç nə yoxdur. Məndə o istedad yoxdur. Nəysə, axırı bir gün kevimin kök vaxtı bir qadın zəng vurdu ki, Səbu mənim, siz nə ilə baxırsınız? Mən də zarafatla dedim, kələmlə. O da dedim, indi güləcək, dedi ki, Allah sən saxla, yeni-yeni şeylər çıxırıq. Hə, deyir, indi kələm alıb sizin yanınıza gəlmək lazımdır. Deyirəm ki, yox, yoldaşlarla çoxlu lətifə danışıb gülmüşdük. Kefim çox yaxşı idi, istəmədim, acılıyam qarşıdan, həm də qadındır da. Dedim ki, bəs istənilən kələmlə olmu, deyəm, yox, bu mütləq Sabirabadın Ulacalı kəndində o Kür çayla, Araz çayı, o bax orada bir yeri var, mütləq orada olan, dedi, hə, yoldaşımın, əl çəkmir, dedi, yoldaşımın, deyir, maşını var. O dərəcə inanıb yəni. Yoldaşımın maşını var, deyir, hə, gecədən gedir, orada maşında qalır, səhər tezdən orada bir kələm qopardar, gələr, bir baxma, ya, nə gündəsiz, afidir. Ən çox da, Ayda xanım, mən şeydə gördüm. 21 dekabr 2012-ci ildə alimlər, professorlar, nə bilim, o qədər belə, yəni alim olmaq deyir, gərək insan biraz o bilgiləri də belə də adi astronomik qabiliyyəti yüngülvari olan insan da bilir ki, ən nəhəng planet, yerin ən yaxınlığından keçsə belə 8 saatdan artıq qaranlıq ola bilməz, o da qaranlıq vaxtı keçməsə. Lab olsun qaranlıq 8 saat, ışığı yandır, şamı yandır, otur da 8 saat keçir də. Elə bil ki, xəstə adam nətər ya padvalda qalır, zirzəmidə qalır, müharibədən qorunan da o necə havadan xəbər olmur. Yəni, o onda gördüm ki, o bilginlə bilmirlər və qorxurlar. İnsanlar da biraz meyillidir. Meyillidir. Sensasiyon yazmasaq, sensasiyon. Bu dəqiqə yazaq ki, hansı bir tez ölər, nə bilim, hansı bir suiqəstə məruz qalacaq. Milyonlar baxar. Bayaq biz danışdıq ki,
Bürclərin doğum tarixini dediniz, nə vaxt doğulub, hansı saatda, ondan baxaraq biz görə bilirik gələcəkdə, onu nə gözləyə bilir və yaxud da haradasa sığortalamaq mümkündür, eləmi? Yoxsa yox? Yox, təbii ki. Gözlənilən əgər təhlükələri görə bilirlərsə, yəni astroloji olaraq, bürc olaraq, o xətt olaraq, ondan sığortalanı da bilir mi insan? Hə, bacardığı mümkün qədər, iradəsi qədər, savabları qədər. Yol, insan yol gedir, siz gedirsiniz bölgəyə, yaxşı bir bahalı maşında, yoxdur, arzu eləyirəm ki olsun, bahalı bir maşından gedirsiniz. Astrologiya orada nə maşın rolu oynayır, nə də Ayda xanımın rolunu oynayır. Astrologiya yol nişanlarıdır. Qabaqda sərt döngə var, qazıntı gedir, benzin doldurma yeri var, yemək yeri var, nə qədər məsafə qalıb, bunları deyir. Amma insanlarımız elə bilir ki, maşın da astrologiyadır və maşını sürən də astrologiyadır. Mən oturacağım, özü sürüb gedib harada nə lazım deyəcək. Amma anlamlar ki, bütün məsuliyyət insanın öz üzərindədir. Bu astrologiya belə, nə bilim, möcüzə deyil. Deyir mənə, deyilə bilən, yazmışdım pul gələcək, heç nədə gəlmədi bu həftə, deyirəm, işləyə biləcək. Yox, yazmışsan axı, deyirəm, yox, bu yazmışıq göydən tökləs, deyək ki, bir iş axtardım mı, bir çalışdın, vuruşdun, deyir, yox, evdə oturdum, gözlədim. Gözlədim, bir qapını deyəcək, yetirəcək. Deyəcək, sən Allah səbur, əmri proqnoz verir. Məsələn, qəza var, qəza görünür. Ondan sığortalana bilərmi? Qəza. Yol nişanları dediniz, doğu növdə nəzərdən. Əlbəttə ki, o barədə deyir ki... Yəni, qismət deyilən bir şey də var, insanlar ona da inanır. Ondan yayana bilirikmi və yaxud da azalda bilirikmi təhlükəni? Təbii ki, bəs bilirsiniz, Allah Tala insan üçün çoxlu yollar, elmlər qoyub. Psixologiya niyə gedir? İnsanlara dini niyə təbliğ edirlər, elə eləməzlər də. Görsünüz, ateist də var ki, gecə gündüz Allahın əleyhinə danışır. Deməli, hamısının öz yolu var. Allah Tala şuur verib bizə. Mən həmişə deyirəm, alın yazımızı da özümüz yazırıq. Taleyimizi də özümüz çızırıq. Sadəcə hökmü verən Allahdır. Bu yaxınlarda rəhmətə getdi, Allah rəhmət eləsin. Tələbə yoldaşımızdır, Oktay Əliyev. Ürəyində problem var da, bunu bilir və bir neçə dəfə bildiyim qədər yolda, uzaq yola gəndə bir-iki dəfə tutub saxlayıb maşını, biraz dayanıb dincini alıb. Bundan artıq nə işarə olsun? Sənə işarə gəl ki, ürəkdir də, hər an tutar, sən seçmirsən ki onu. Yatanda da tuta bilər, maşında gedəndə də tuta bilər, toyda oynadığın yerdə də tuta bilər. Deməli, sən maşına mümkün qədər uzaqda, kənarda durmalısın, sürücülükdən, yəni sən özün bir tərəfə, orada insanlar, sərnişinlər oturur, necə ki oturmuşdur əlavə iki nəfə. Otura bilər, gedib başqa maşına xəta toxundura bilərsən. Bu işarələr var, yəni sən tədbirli olmalısın. Bu şeylər, adam var, görsən, bu əsəbidir, deyirsən, yox, bu da əsəbidir, bu da, bu işin bir yerdə olmaz da yola gətirmək. Astrologiyada bu kimi rollar oynayır. Yox, mən... Dünən axşam, Allah şəfasını versin, bugün müzakirəmiz elə onunla bağlıdır, dünəndən bugünlə yeni bir... Mən də ayrıca danışdım, hə. Bəli, Millət Vəkili Fazil Mustafanın həyatına qəsdlə bağlıydı. Belə bir hadisələrdən yayınmaq olurmu, sığortalama? Məsələn, belə bir xəbər oxuyuram, Amerika Prezidenti Ronald Reagan'a da sui-qəsd təşkil olunub da vaxtında. Amma onun həyat yoldaşı astroloqa gedir və ərinin daha uzun illər yaşayacağını, qoca yaşlarında dünyasını dəyişəcəyini öyrənir və beləcə rahatlaşırlar. Həm də həyat yoldaşı rahatlaşdırır ki, ömrün uzundur, ölməyəcək. Onu proqnozu astroloq verməmişdi. O, ömrün uzun olacağını deyə bilər. O, sui-qəsd məsələsi. O, həmin vaxt George Bush'da futbol yoxsa o oyunun adını unutmuşam, belə şarı vururlar. Bu Bodimbox'da? Deyəsən, hə. O yarışmaya baxanda bulku yerində boğazında qalmışdı. Həmən gün o dedikləri vaxt. Biz tutaq ki, mən də əgər Fazil Mustafanın xəritəsi olsa, məsələn, nəsə olsa, deyərdim ki, o göstərir ki, filan vaxtda münaqişəli bir vəziyyət, situasiya, təhlükəli bir vəziyyət. Bu formada görür. Yox, orada sən avtomatdan 7 gül atacaqlar, o mümkün deyil. Onun ümumiyyətlə, heç kim... Xalçılar daha çox istifadə edir, gələcək insanlar da ələrində. Amma yəni, uğursuz zaman kəsimi ola bilir. Məsələn, bəzi dostlar oldu, deyir, məndə deyir, işlər getmir, neynəmək. Məsələn, ay ərzində görsən, bir dənə elə gün var ki, həmişə də olmur. Görsən ki, həmin və o kimə nə söz desə, hə deyəcəklər.
Bak ama şanslı gün oldu. Şanslı gün. Yani kim neredeyse o ki işe gelir, der ki ben bu işi istəyirəm. Yox deyilməyəcək. Yani onda az qala. Onda gözləsinmi həmin şanslı gündə? Amma gelir həmin adam, xaricə. Hayır, onda qurmaq da mümkün değil. Bircə o günü gözləyim. Bircə o gündən getirmir. Yani birdən olur da adam istəyir bir gün. Mən heç də onu çox da demirəm. Ta ki həmin adam sizin məndən işiniz keçir. Həmin gün məni görüb nəsə desiniz, mən hə deyəcəm. Amma həmin gün mən gedirəm, ta ki Ankara dişim var. Bu artıq o bizim bilmədiyimiz tərəfləridir. O qədər mi deyək, Allahın hökmü mi deyək, bəlkə kismet orada bir hə, o nəsə bu başqa şeydir. O qədər mən elə olub deyirəm 100% belədir. Deməli bizim hələ də ispatını verə bilmədiyimiz məqamlar var. Bir tamaşaçımız yazıb, Elnarə Kərimova, həyatımızı bürcə uyğun quraq mı? Mənim anam məni hansı ayda dünyaya gətirdiyini unudub, uşaq sayı çox olduğuna görə indi mən bürcsüz yaşayım deyib. Yox, ən azı xarakterdən də bilmək olar. Bir də mən qabaq siyasi proqnozlar hazırlayanda 94-95-ci ildə Moskvada Allah rəhmət eləsin qoca bir kişi idi, astroloq. Ona o vaxt WhatsApp falan yox idi də, e-mail təzə açılırdı. Sabaska sözündən hissləndiyimiz var. Sabaska niyə deyirsən? Sonradan deyil, ən işarəsi. Sabaska elə bir it falan belə bizi təhqir eləmək deyil. İşarəsi olur. Dedi ki, ona o dedi ki 3 hadisə kimisə siyasilərə proqnoz hazırlayan, mən də siyasi astroloji ilə məşğul idim. Dedim bəs mən necəyim? Dedi onun həyatında 3 dənə hadisəni, dəqiq gününü göndərsən, heç nə vaxt olursa mənə demə. Təyin etmək olur. Hə, tutaq ki Artur Rəzizadənin bilmirdim də. Girirdim, axtarırdım ki, bu filanıncı ildə məsələn universiteti bitirib, 3 yox, 5 dənə də hadisə göndərmək olar. Filanıncı ildə olub halansa icra hakimi, sonra gəlib olub baş nazir, filanıncı ildə filan gün təyin olunub. Bunu göndərdim, evlənməyi də ora yazmaq olar, uzaq olsun bir faciə olursa onu da yazmaq olar. Bunu göndərdim ona, bir də gördüm yarım saatda 20 dəqiqəyə yazdım mənə, göndərdi ki, filanıncı ildə saat filanda gördüm ki, rəsmi deyilən tamam səhvdir. Və ona uyğun proqnoz da mən özüm də yoxluyum da, bu da dəqiqədə saat danadan olan adam görüm sabah tutaq ki Gəncədəki toplantıda burada göstərir ki Gəncəyə gedəcək. Görüm gedəcək yoxsa yox. Amma mən bilmirəm orada toplantı var. Bir də görəm Gəncədə regional nədə Artur Rəsul. A gördüm ora gedib. Ha Sumqayıta bu falan vaxt getmə. Çox təhlükəli insanlarsınız. Aslında ona görə bunu kütləvləşdirmək olmaz. İnananlardan biri də Hitler olub, bunu bilirsiniz. Dünyanı dərzəyə gətirən qəddarlığı ilə bütün insanların yaddaşında mənfi bir xatirə saxlayan mı deyək, bir ideal formalaşdıran mı deyək, Hitler də özü astrologiya elminə inanırmış. Hətta ölümündən sonra onun kabinetində astrologiya və magiya ilə bağlı çoxlu kitablar da tapılıbmış. Onun Yahudi əsilli bir, yəni o ətrafında Yahudi demək olar ki, saxlamırmış. Saxlamırdı, öldü də, amma Xan Hüseyn adında... Hətta burada var, 2-ci dünya müharibəsi zamanı bir çox vacib qərarları astroloqlarla, məsləhətlər... Belə ümumi yazanda, belə ümumi yazılar saytlarda, ad yazsınlar. Mən bir səhifə, həmin o şəkili ilə falan Xan Hüseyn, bəzən də zarafından Xan Hüseyn deyirdik. Xan Hüseyn yazdılar almancında, biz Xan Hüseyn deyirik. Həmən o, görürsünüz, 32 dəfə bu adama suiqəst təşkil olunub, 32 dəfə. Hamısında da aradan qaldırılıb. Yəni, bu olmuyor. Hətta birində qatil burada durub, bu insanlarla görüşməlidir, bu yarım metrdən vurmalıdır. El olub ki, buna gəlib o Xan Hüseyn adamlara çatdırıb ki, sağına geçsin. Bu artıq tapancanı çıxardıb, çünki o bir tərəfdə olsa vura bilməzdi, qoruyucular var. Bu tapancanı çıxardıb, o bir tərəfindən gedib, o bir tərəfdəki insanlarla görüşüb, senari, rəsim senari dəyişib. Və bu əlində elə tapanca belə duranda əlini tutublar, vurub həmən o qatili aparıblar. Yəni bu hamısı var, amma Xan Hüseyn özü də İngiltərə onu gözdən saldı, eləyirlər də, o bizim adamdır. İngiltərə doğrudan da deyir ki, filan gün almanlara hücum eləyəcək. Belə qərara gəlirlər, xəbər çatdırırlar. Amma bu deyir ki, eləməyəcəklər də, bu belə bir şey göstərilmir siyahıda, yəni astroloji proqnozda. Narahat olmayın, Hitler də deyir, həmişə düz demirsən. Amma elə olur ki, ingilislər eləyir, yəni göy cisimlərin əleyhinə gedib o yeri bombalayırlar.
Və İngiltərə mətbuat yazır, sağ olsun bizim Hitlerin yanına sızdırdığımız magiyacı, agent öz hesablamalarını bizə dedi, şübhə yaranır da. Bir dəfə, iki dəfə sonra bir dənə mühüm bir proqnoz deyir Hitlerə, o da doğru çıxır, bu da baxır ciddi şəkildə, deyir ki, bunu aparın, mükafatlandırın. Bu da bir Will isə Alman Ford'una mindirib aparlar, meşədə gülləriyirlər. Yəni bu düşünməsin ki, bu qorxular yəqin qarşısınalar güllərinmək. Məsələn, çox Stalin özünün də gedin gülləliyin o gələcəyini görsəydi bura gəlməzdi. Sizin dövründə hətta astrologiya qadağan olunmuşdu. Yox, ümumən qadağan idi, amma KGB-də astroloqlar ordusu var idi. Mən politologiya institutunu bitirən yaxşılıq, bu dəqiqə pensiyada olanlar var. Deyir, bizə o vaxt indi rus dili bilmək mühüm idi də, deyir, astrologiyadan dərs keçirdilər. Kriminalistikada astrologiyadan dərs keçiblər ki, kriminal o doğum saatına nəzərən bunda bu hansı məsələn onlar hesablayır bu adam bu adamı bıçaqlayıbsa həmən gün bunda planetar quruluşdan olub yoxsa bunun xarakterindəndir bəlkə ay bunun bir gündə bədirlər bəlkə Saturnla tutaq ki Marsın qarşı durması ərəfəsidir özündən asılı olmayan bir hal olub onları öyrənmək üçün kriminalistlərə də öyrədiblər bu elmi amma kütləviləşdirmə yenə də olmur bu necə ki məxvidir mən də qabaq elə hər hesablaman dedim. İndi görəm yox. İnsanlar başqa cür başqa şeyə gedirlər. Bu il ona görə siyasi proqnozlar demədim. Ancaq sizdə dedim bir 10-15 dənə sizlə müsahibədə dedim. Siyasi masanın üzərində çox gərgin və qarışıq bir bu il nəsə hadisələr var. Ona görə onu demək olur. Hər halda insanın gücü yetsəydi sonunu dəyişə bilərdi. Burada hər bir insan elə Hitlerin özü də aciz olduğu üçün, Stalin də aciz olduğu üçün yəni insan aciz də olsundu. Yazılmış sondan qaça bilmədi. Yəni edə bilsəydilər sonlarını dəyişə bilərdi. Elə bəli. Yekunlaşdıraq mı yavaş-yavaş? Bizim olan hər bir tamaşaçıya təşəkkürümüzü bildiririk. Ümid edirik ki, növbəti canlı yayımızda daha çox sual ünvanlayacaqsınız. Bəyəni paylaşımları dəstək etməyin bu arada ki, daha çox baxış sayı gəlsin və səsimiz daha geniş auditoriyalardan çatdırıla bilsin. Və növbəti mövzumuzu da təklif edə bilərsiniz. Hər hansı mövzunu işləndirməsini. Çünki gündəm dəyişə bilər. Bax, bir də gözü deyirlər ki, göydən bir asteroid gəlir. Ay, nə bilim, Saturn filan şeydir. Türkiyədə çox vardır. Elə qışqır, Venera deyir, Qoçburcunə gəldi misal üçün. Jupiter getdi. Saturn'a, Jupiter getdi, Dolça bürcünə, ilahi filan. Hamı deyir, ay səhəbun məlum, bu nə demişdir, deyə adı yoldur, deyə bir maşin keçdi, deyəsən, buradan bir maşin keçdi, deyəm, bu təbii bir şeydir, təqvim dəyişir. Mən necə indi deyəm, ilahi, ay tamaşaçılar, sabah ayın 30-u deyə, 30 martı xəbəriniz var, bunu kim bir şeydir. Və sağ olun, dinləyirsiniz, baxırız, mən istəyərim ki, daha çox bəyənəsiniz, paylaşasınız Ayda xanım demişkən, çünki sizin belə deyim, bizə verdiyin stimuldan irəli gələrək biz çıxış edə bilirik. Daha çox baxanda insan daha çox həvəsli danışır. Heç efir olmasın. Ey, baxsan, 20 nəfər sənə o matın mutu quruya-quruya baxır. Daha həvəsli, daha sabahlı, daha ölçülü, biçili, daha bitkin danışmaq istəyən. Amma görsən, 5 nəfər ikisi o tərəfə baxır, üçün bu tərəfə sən də elə həvəs-səvəsiz üzdən gedirsən. Mən istəyirəm dərindən getməyimiz üçün baxasız, bəyənəsiz. Məsələ, bəy, izləyənlər var, çünki bizdə texniki problem olan kimi Stalinlə danışanda səs kəsildi deyə yazdı. Demək ki, izləyirmiş, amma sual yazmayıb, sualınızı da yazmayıb. Sual olsa yaxşı, da biz təxminən bilirik. Biz də bilək ki, kameranın arxasında, ekranda bizi izləyən var. Amma iki sual verdilər, məncə cavablandırdı və mənim son sözüm odur ki, ənənəm uyğun olaraq, nə inəsək də, nə iş görsək də biz insanıq, biz aciz bəndəyik, heç də hər şeyi mükəmməl bilmirik. Ona görə də unutmayaq ki, Tanrı ulduzlardan daha yüksəkdə durur. Özünüzə yaxşı baxın.